videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Rusiya Müdafiə Nazirliyi Ağdərə rayonunda ateşkəs rejiminin pozulması faktını qeydə alıb. Musavat.com bildirir ki, Rusda əmən ölən və yaralananların olmadığını əlavə edib. Bu faktla bağlı Rusiya sülh məramlı kontingentinin komandanlığı Azərbaycan və Ermənistan tərəfləri ilə birgə araşdırma aparır, məlumatda deyilir. Nazirliyin bülletenində həmçinin bildirilir ki, Rusiya sülh məramlıları Xankəndi qorus yolunda maniyəsiz hərəkətin bərpası ilə bağlı danışıqlar prosesini davam etdirirlər. Bundan əlavə, Ağdərə, Xocavənd və Şuşa rayonlarında 3 marşrut üzrə patrul xidmətinin həyata keçirildiyi qeyd olunub. 30 müşahidə məntəqəsində Rusiya sülh məramlıları gecə-gündüz vəziyyətə nəzarət edir və ateşkəs rejiminə əməl olunmasına nəzarət edirlər, xəbərdə deyilir. Hələlik nə Azərbaycan, nə də Ermənistandan məlumata münasibət bildirilməyib. Rusiya Müdafiə Nazirliyi bu dəfəki məlumatında da Azərbaycan toponimlərini bildiyi kimi açıqlayıb. Dəfələrlə Azərbaycan Müdafiə Nazirliyinin xəbərdarlığına baxmayaraq, Dağlıq Qarabağ, Stepanakert, Mardakert, Martunir yarlıqlarından istifadə olunub. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.